Bizim gələcək planlarımızı həll etmək üçün, o cümlədən vətəndaşların sosial rifahını yaxşılaşdırmaq üçün iqtisadiyyat daim inkişaf etməlidir. Çünki biz 2018-ci ildən bu yana 4 sosial islahatlar paketi həyata keçirmiş. Bu sosial islahatlar paketinin məbləği, yəni pul məbləği 7 milyard manatdır və 4 milyon insanı bu əhatə edir. Bizim son 5 il ərzində minimum əmək haqqı Azərbaycanda 2.7 dəfə, minimum pensiya 2.5 dəfə artmışdır. Onu da bildirməliyəm ki, artıq göstəriş verildi ki, gələn ildən minimum əmək haqqı və minimum pensiya yenə də artırılacaqdır. Yəni, bu sosial yönümlü siyasət bir də bizim ümumi siyasətimizi, niyyətimizi